Vətən müharibəsi ilə bağlı psixoloji problemlər yaşayan qazilərin, o cümlədən, doğmalarını itirən şəhid ailəsinin üzvlərinin, Ermən terrorundan fiziki və mənəvi zərər görmüş insanların psixoloji reabilitasiyasını daha səmərəli təşkil məqsədi ilə Fövqəladə Hallar Nazirliyinin dəvəti ilə Türkiyə Respublikasından bir qrup peşəkar klinik psixoloq və psixoterapevt ölkəmizdə səfərdadır. Səfər çərçivəsində Fövqəladə Hallar Nazirliyinin psixoloqları və Türkiyədən dəvət olunan mütəxəssislər arasında təcrübə mübadiləsi aparılıb. Həmçinin fevralın 12-sindən etibarən posttravmatik stress pozuntusunun müalicəsində effektiv Psixoloji metodlar mövzusunda təlimlərə başlanılıb. Təlimlərdə Vətən müharibəsinin iştirakçıları, qazilər, o cümlədən doğmalarını itirən şəhid ailəsi üzvləri, Erməni terrorundan zərər görən vətəndaşlarımızla aparılan terapevtik sessiyaların nəticələri barədə müzakirələr aparılır. Müharibənin mənfi fəsadatlarının qısa müddətlərdən qaldırılması usulları təhlil olunur. Təlimlərin bir ay müddətinə keçirilməsi nəzərdə tutulub.